Salam, hörmətli kanal izləyicilərimiz, bir Nəsimə Masazır qəsəbində belə bir gözəl bir üç otaqlı evimizlə mən tanış edirəm. Həyətinə rahatçılıqla iki dənə maşın daxil olub və sol tərəfində gördüyünüz kimi ağac güləkimiz torpaq sahəsi saxlanılıb. Qarşısı, evimizin qarşısında xatırladığım kimi maşın saxlamaq üçün 3-4 dənə əlavə olaraq yer torpaq sahəsi var. Yəni dar yoldur. Evimizin padvalıdır. Şəbəkə pəncərə hörmətli kanal izləyicilərimiz. Evin də torpağın tam bütöv sənədləri qaydasında və ucuz qiymətə satılır evimiz. Kombi sistemi, elektrik sistemi, qaz sistemi çəkilib burada hazır vəziyyətdə durub. Və buradan da mən sizə bir də həyət yan sahəsindən mən sizə tanış edim. Hal-hazırda gördüyünüz kimi alıcımız da gəlib evin içinə baxır. İndi qiymətlər razılaşsalar sabah bu evimiz qalmayacaq. Evimizin sol tərəfində mətbəximiz, yataq otağı, yataq otağı, sağda isə qonaq otağı və sol tərəfdə isə evimizin sanitar qovşağıdır. Bax belə bir gözəl bir evimizin qonaq otağıdır. Pəncərələr şəbəkə, pəncərədə hörmətli kanal izləyicilərimiz, həyət yan sahəsindən buradan bax görə bilərsiniz. Ümumilikdə sotyan torpaq sahəsinin üzərində inşa olunub və qonaq otağının üzbəüz mətbəximizdir. Burada da bütün sistemlər çəkilib. Qaz, su, işıq, elektrik sistemi, kanalizasiya sistemi hamısı çəkilib hazır vəziyyətdədir. Solda isə evimizin sanitar qovşağı yeri istiforla təchiz olunub. Və burada belə bir gözəl bir yataq otağımız burada var. Bir daha xatırlayım, evimizin qiyməti çox ucuz qiymətə satılır. Sözsüz ki, real alıcılarına yenə də endirim olunacaq. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə tanış ola biləsiniz.